vaxtınız xeyir olsun. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemi verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərmanov rayonu Əhməd Rəcəbli 221 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. İndi isə verilişimizdə yayımlanacaq süjetlərin qısa anonsunu təqdim edirik. İşsiz qalan vətəndaşın üzləşdiyi haqsızlıqlar. Şabranda bir şagirdin təhsil aldığı məktəb. Nəsimi rayon sakinlərindən xeyirxah attım, pişiyi xilas etdilər. Ötən gün axşam saatlarından əsməyə başlayan güclü külək ölkə ərazisində bir sıra fəsadlar törədib. Ətraflı həmkarım Fariz Osmanovun reportajında. Dünən axşam saatlarından etibarən başlayan güclü külək paytaxtın müxtəlif ərazilərində müəyyən fəsadlar yaradıb. Belə ki, Sabunçu rayon Nazim İsmailov prospektində iri gövdəli ağac yola aşıb. Hadisə nəticəsində xəsarət alan yoxdur, lakin ağacın yola aşması avtomobillərin hərəkətinə maniyyə törədib. Eyni zamanda yaxın ərazidən keçən qaz borusunu əzib. Qeyd edək ki, analoji hadisə paytaxtın müxtəlif ərazilərində də baş verib. Bəzi ağaclar kökündən aşmış, bəzilərinin isə budaqları sınıb düşüb, müxtəlif demək yolları, parkları, zadları bağlamışdı. Bizim tərəfimizdən bu saatlara qədər 24 ünvanda qaynar xətlə daxil olmuş ünvanlarda həmin fəsadlar aradan qaldırılmışdır. Yəqin ki, külək davam edir, bundan sonra da olmağı gözlənilir. Ümumiyyətlə, harada müraciət olunacaqsa, bizim bütün şəhərin müxtəlif dislokasiyalarda demək, qəza xidməti briqadalanmış, paylanmışdır. Onları vaxtlı-vaxtında operativ olaraq aradan qaldırmağa hazırıq. Külək Mingəçevir şəhərində də bir sıra fəsadlara səbəb olub. Şəhərin müxtəlif küçələrində ilkin hesablamalara görə 50-yə qədər ağac aşıb. Axşam saatlarında yağışla müşahidə olunan külək Göranboyun mərkəzində və bir neçə kəndində iri gövdəli ağaclar aşırıb. Bundan əlavə külək evlərin də dam örtüyünü uçurub. Qeyd edək ki, hazırda küləyin ziyan vurduğu ərazilərdə təmizləmə işləri aparılır. Qırılan ağaclar Yaşıllaşdırma İdarəsinin əməkdaşları tərəfindən kəsilərək ərazidən təmizlənib. Nə qədər təəccüblü olsa da, Azərbaycanda bir nəfər şagirdi olan məktəblər var. Cəmi bir neçə gün öncə Təhsil Nazirliyindən verilən məlumata görə bunlar Lerik rayon Təndül kənd və Şabran rayon Lehti kənd ibtidai məktəblərdir. Amma məlum olub ki, sonuncu adı çəkilən təhsil müəssisəsi artıq bağlanıb. Əməkdaşımız Rauf Əhmədov Şabran rayon Lehti kənd ibtidai məktəbinin yeganə və sonuncu şagirdi Ayxan Cəlilovla görüşüb. Cəmi bir şagirdin təhsil aldığı məktəb bağlanıb. Söhbət Şabran rayonunun Lehti kənd ibtidai məktəbi. Lehti kənd ibtidai məktəbi cari ilin yanvar ayına qədər fəaliyyət göstərib. Lakin yanvar ayında şagird sayının az olması səbəbindən məktəb bağlanıb. Məktəbin sonuncu və yeganə şagirdi isə 4-cü sinif şagirdi olan Ayxan Cəlilovdur. Bizim kənddə uşaqların sayısı az idi. Məktəb bağlandı, mən də məktəbə getmədim. Mən də istəyirəm kəndimizdə məktəb olsun, məktəbə gedim. Yerli sakinlər deyir ki, kənddə 80-ə yaxın ev olsa da, hazırda cəmi 30 ailə yaşayır. Kənddə həm şərait, həm də iş yerləri olmadığı üçün gənc ailələr şəhərə köçüblər. Bu səbəbdən də məktəblilərin sayı azlıq təşkil edir. Kənd yeridir. İş yox, şirkət yox, maaşlı bir iş yox, cəmaat ancaq təsərrüfatla məşğuldur. O da ki, yaşlı insanlara, məsələn, sərf eləyir, təqaidini alır, bir-iki inəyin, hev, qoyunun saxlayır, toyuqcuzəsini yaşaya bilir. Amma cavan ailə yaşaya bilmir, çünki cavan ailənin çıxarı çoxdur. Uşaq ona görə azdır. Yəni, hal-hazırda mən yaşlı cavan ailələr əksəriyyəti yəni, şəhərdə yaşayır, Sumqayıt şəhərində. Hazırda Lehtidə məktəb yaşlı 20-yə yaxın şagird var. Onların bir çoxu ibtidai məktəbi başa vurduqdan sonra təhsil almaq üçün qonşu kəndə yollanırlar. Bəzi şagirdlər isə imkansızlıq səbəbindən təhsil ala bilmirlər. Uşaq olmadığı üçün məktəb bağlandı, göndərdik. Göndərdik nədir, Gəndəbu məktəbinə.
Ayda 30 manat pul verirdi. 3 günde mektebe giderdi, haftada 3 gün mektebe giderdi. Şimdi de Allah koysa, payızda yine bu buruş aldı gidecek birinci sınıfa. Pes biz neyine yaybala, ne telli. Daha ben diyen sözüm neydi? Budur. Çetindi, çetindi de ayda 30 manat ardan veririm ben onu gönderirim. 35 manat, 30 manat. De, az gitse 30 manat verirdi. Çok giden de 35 manat verirdi. 2 den uşağa 70 manat. Ben ardan veririm ona can bula. İndiki 3 neferin ikisi yandaba gidiyor. Bir nefer benim nevemdi, o da buradadır. Benim ona imkanım yoktu ki onu ben yandaba gönderirim. Birden dörde kadar burada okumayacağım. Burada hal-hazırda mektep olmadığına göre yandab mektebine gelirim. Bəli, qışda çox çətinlik törədi. Məsələn, soyuqda gəlirik, ya, aya 30 manat veririk, aya da 60-70 manat pul edirik, ona da bizim gücümüz çatmır. Kəbran rayon təhsil şöbəsindən də bildirildi ki, 2016-cı ildən Leyti kəndində ibtidai sinif şagirdlərinin sayı kəskin azalıb, bu səbəbdən də məktəbin fəaliyyəti müvəqqəti dayandırılıb. Leyti kənd ibtidai məktəbində bu il şagird sayı kəskin azaldığına görə həmin məktəbin fəaliyyəti müvəqqəti olaraq dayandırılıb. Yəni növbəti illərdə əgər şagird sayı qalxarsa, o zaman məktəbin fəaliyyəti təbii ki bərpa olunacaq. Yəni son illərdə 2016-cı ildən bu yana həmin məktəbdə şagird sayı getdikcə azalır. Yəni 11, 8, 5 və 4 son bir ildə isə artıq bir nəfərə şagird sayı endiyinə görə biz həmin məktəbin fəaliyyətini müvəqqəti dayandırmalı olmuşuq. Hazırda Leyti kənd sakinlərinin əsas tələbi məktəblilərin qonşu kəndə gedib gəlməsi üçün marşrutun ayrılmasıdır. Bununla bağlı təhsil şöbəsindən bildirildi ki, məsələ aidiyyatı qurumlar qarşısında qaldırılacaq və həlli istiqamətində tədbir görüləcək. Sabunçu rayon icra hakimiyyəti bugün növbəti ağac əkmə aksiyasını həyata keçirib. Ramanı və Kürdəxanı qəsəbələrində baş tutan ağac əkmə aksiyasında İlkin Abbas da iştirak edib. Müasir Azərbaycan dövlətinin qurucusu və memarı, dünya şöhrətli siyasətçi Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü münasibəti ilə Sabunçu rayonu ərazisində ağac əkmə aksiyası keçirilib. Aksiyaya bugün səhər saatlarından etibarən Ramana və Kürdaxanı qəsəbələrində start verilib və gün sonuna kimi 600-dən çox ağac əkilməsi nəzərdə tutulub. Ulu öndər Heydər Əliyevin təbiəti qorumaq, onun qayğısına qalmaq missiyasının davamı olaraq Ramana qəsəbəsində yerləşən Ekoland Park ərazisində də 200-dən çox ağac əkilib. Ağac əkmə aksiyasında Sabunçu rayonu icra hakimiyyətinin başçısı Adil Əliyev, rayon icra hakimiyyətinin fəalları və digər ictimaiyyət nümayəndələri də iştirak edib. Gördüyünüz kimi bugün Sabunçu rayonu icra hakimiyyətinin Ramana qəsəbəsində ağac əkmə aksiyası keçirilir ulu öndərin doğum gününə qədər. Bu aksiya bugün Kürdəxanıda Raman digər ərazisində keçirilir və bu ənənə olaraq yaxın günlərdə Bakıxanov qəsəbəsinin Gülüstan parkında 5000-dən artıq ağac əkmə aksiyası da nəzərdə tutulur. Aksiyanın əsas məqsədi park ərazisində meşəli zolağının daha da genişləndirilməsi, ekoloji durumun yaxşılaşdırılması, eyni zamanda insanları səfərbər edərək həmrəliyin gücləndirilməsidir. Ekoland parkında kiparis, eldarşam ağacları da əkilib. Təzə əkilən ağaclar suvarılıb, mövcud ağaclara isə agrotexniki qulluq da göstərilib. Sabunçu rayon icra hakimiyyətinin keçirdiyi bu ağac əkmə aksiyasında Sabunçu rayon Gənclər evinin aktiv üzvü kimi iştirak edirəm. Bu cür aksiyaların keçirilməsini davamlı olaraq istəyərdim. Bu 2 ay ərzində artıq ikinci ağac əkmə aksiyasıdır ki, keçirilir. Həmçinin həftələr öncə baxımsız, yararsız vəziyyətdə olan Ekoland Park ərazisində də yenidən qurma işləri davam etdirilir. Onu da qeyd edək ki, rayonun Kürdəxanı qəsəbəsində də səhər saatlarından başlayaraq ağac əkmə aksiyasına start verilib və qəsəbə ərazisində 100-dən çox ağac əkilib. Əmək müqaviləsinin ləğv edilməsi qaydalarına işə götürən tərəfindən əməl olunmazsa, zərər çəkmiş işçi hüquqi baxımdan öz haqlarını mütləq bərpa etməlidir. Elə verilişimizin qaynar xətti ilə əlaqə saxlayan Emin Babayev da məhkəməyə müraciət edərək haqlarını bərpa etməyə nail olub. Amma vətəndaş iddia edir ki, məhkəmənin qərarının icrası naməlum səbəbdən uzadılır. Babayev Solmaz serebral iflicdən əziyyət çəkir. Sağlamlıq imkanları məhdud 7 yaşlı qızcığaz mütəmadi olaraq müalicə almalı və bahalı dərman preparatlarını qəbul etməlidir. Amma təəssüf ki, onun atası Emin Babayev işdən haqsız yerə uzaqlaşdırıldığına görə qızının müalicəsini də davam etdirə bilmir. Məhz elə bu səbəbdən də balaca Solmazın atası problem verilişinin qaynar xəttinə müraciət edərək qarşılaşdığı haqsızlığın işıqlandırılmasını istəyib. Mən 21.01.2020-ci tarixində mən Molblok Banklı Mərkəzi Təşkilatında ofis menedceri, yəni mini filial müdür vəzifəsinə
təyin olunmuşam. O müddət ərzində mənlə birinci dəfə müqavilə bağlanmasa da artıq ondan iki dəfə sonra müqavilələrim yenilənib. Mənim işdə heç bir qüsurlarım olmayıb. Sadəcə sonuncu dəfə avqust ayında mən işçimə gün nizam qaydasını pozduğuna görə, subordinasiya qaydalarını pozduğuna görə mən ona irad bildirdim. Həmin vaxtda regional menecer ofisdə bizim ofisdə idi. Və bundan sonra mən ona bütün tam təfərrüatını, gün nizam qaydasını, işçinin niyə pozduğunu, bütün məsələlərin hamısını ona izah elədim. Ofis menecer, regional menecer məni ümumi rəhbərə şikayət elədi. Çünki mən işçi onun dediyinə görə haqsız olaraq mənə irad bildirmişəm. Və onlar ayın həftənin ikinci günü, qeyri iş günə bir gün sonra məni ofisə dəvət elədilər. Özlərini ofisə dəvət elədilər. Mən onlara bütün hamısını tam təfərrüatlı izah elədim. Mən dedim ki, mən burada heç bir qanun pozuntusu eləməmişəm. Bankın təşkilatın imicinə xələl gətirən heç bir şey eləməmişəm, rüşvət almamışam. Bunların hamısını ona dedim. O dedi ki, onlar mənə dedilər ki, bunlar önəmsiz bir şeydir. Və hətta mən onları vurğuladım ki, mənim himayəmdə sağlamlıq məhdudiyyəti məhdud olan uşaq var. Yəni övladım sevirlər iflic xəstəsidir. Onlar deyir ki, bunun bizə heç bir aidiyyəti yoxdur. Mən deyim ki, bu əmək məcəlləsində, Azərbaycan Respublikasının qanunlarında, əmək məcəlləsində belə bir şey yoxdur. Yəni, kobud qanun pozuntusu eləməmişəm. Onlar buna baxmayaraq, həmin həftənin 5-ci gündə mən müqaviləmə xitam verdilər. Heç bir xəbərdarlıq eləmədim. Yəni, mən könüllü şəkildə heç bir ərizəni yazmadım. Onlar mən müqaviləmə xitam verdilər, məni əmək məcəlləsinin 70C maddəsində işdən çıxartdılar. Artıq 8 aydır ki, mən işləmirəm. Və həmin maddə mənim üstümə əsasız yazıldığı səbəbindən mən heç bir yerdə işə məni qəbul eləmədim. Mən məhkəmə orqan, Ədliyyə Nazirinə müraciət elədim. Binəqədi rayon məhkəməsində mənim haqlı olduğuma görə Fuad mənim Tağıyev tərəfindən məhkəmə qətnaməsi qəbul olundu. Mənim işə bərpan, təzminat və mənim üstümə qoyulan əmək maddəsini götürməyə qərarı verildi. Bundan sonra iş artıq Binəqədi rayon icra şöbəsinə keçdi. Orada Bahadırov Şakir adı icra. Mənim ona düşdüm. Mən ona əlaqə saxladım. O mənə bunun 10 gün iş günü ərzində, 10 gün müddətində könüllü icra olunacağı haqqında məlumat verdim. 10 gün könüllü icra müddəti bitəndən sonra mən ona bu haqda məsələnin nə yerdə olduğunu mən ondan soruşdum. O mənim yanımda həmin rəhbəriyə zəng elədi, rəhbəri telefonlara cavab vermədi. Və artıq o mənə deyir ki, bu gün ərzində onlarla görüşmədim. Yəni, heç bir halda yenə də əlaqə saxladım, heç bir halda o mənə kömək eləmədi. Mən artıq ondan sonra icra baş dairəsinə müraciət elədim. İcra baş dairəsindən sonra Şakir mənim özündən şəxsən əlaqə saxladı. Şakir mənim bu məsələnin həlli ilə bağlı yenə də məsələsində təyin edilsin. Məhkəmə qərarının icrasının gecikdirilmə səbəbini və himayəsində ağır dərəcəli serebral iflicdən əziyyət çəkən övladı olan bir atanın yaşadığı problemin nədən hələ də aradan qaldırılmadığını Ədliyyə Nazirliyindən öyrənmək istədik. Qurumun mətbuat katibliyi ilə mayın 5-dən əlaqə saxlamaq istəsək də təəssüf ki, bir nəticə əldə edə bilmədik. Ümid edək ki, sürjetimizi izlədikdən sonra onların deyəcək sözü olacaq və biz də öz növbəmizdə onları dinləyib işıqlandırmağa hazırıq. Verilişimizi insanların xeyirxahlıqlarına əks etdirən qısa bir sürjetlə bitirmək istərdik. Belə ki, hündür ağaca qalxan pişik oradan inməkdə çətinlik çəkib. Onun əzab çəkdiyinə biganə qalmayan bina sakinləri pişiyi xilas etməyə çalışıblar və buna müvəffəq olublar. Onlar həmin görüntüləri bizimlə bölüşmək istəyiblər. Hadisə Nəsimi rayonu Həsən Seyidbəyli küçəsi bina 27-nin həyətində baş verib. Так, кошка забралась. Уже третий день она там сидит. Кэти, отойди. На каком дереве? Вот на этом дереве. О, вороны кусают ее. На туполе? Да. О, видишь, вороны кусают. Ой-ой-ой, сейчас упадет. Сейчас упадет он. Sakinlər həyətlərindəki uca çınar ağacına dırmanmış pişiyə görə narahat olublar. Bir neçə quruma müraciət edən qonşular ürək açan cavab ala bilməyiblər. Nəticədə onlar pişiyin həyatı üçün təhlükə olduğunu, küləkli havada hər an yerə düşə biləcəyini, qarğaların hücumuna məruz qalacağını hiss edib, özləri iş başına keçiblər. Hadisə yerinə kran dəvət edən qonşular nəhayət ki, pişiyi ağacdan sağ-salamat düşürtməyə müəssər olublar.
Mərhəmət et ki, mərhəmət olunasan buyurulubdur hədisi şərifdə. Odur ki, çalışın, siz də mərhəmət hissinizi qəlbinizdən əskik etməyin. Problem verilişi bugünün işini yekunlaşdırır. Sizinlə sabaha dək sağollaşırıq, siz isə Real TV-ni izləməkdə davam edin. Yeni həftənizin uğurlu və problemsiz olması arzusu ilə sağ olun, salamat qalın.